7. Bab. Ey oğlum, əməl qıl sözlərimə, buyruqlarımni qadirlə. Əməl qıl ulağa, bəxtlik yaşaysan şunda. Təlimlərimni köz qarşığındək asra. Ulanı tengib barmaqlarınğa kütüval qalbinin çoğunqur petiğa. Acı sınıl dəb, tonğın danalıqni, urux tuqqan dəb, atığın parasetni. Şunda saxlar ula seni zinaxor ayaldın, tili şirin buzuq xotundun. Öyümnün derizi pəncərəsindən taşqırı qarğınımda bir ketim, sadda yaşlar ara bir əqilsiz yigitni körüp qaldım. O, koçu yaqılab meni vədi. Bir xotunun doğmuşdu ki, öy tərəfkə menib qaldı. Bu, gün petib, keçə qaranğısı düşüşkə başlığan vaqt idi. Mana, bir xotun yigitin aldığı çıxıb, onun bilən körüşdü. O, payişidək yasını valğan bolub, niyeti buzuq idi. Bir şəm və başbaşdaq bolub, o öydə oturmaydı. Ərlərini izqturuşqa saxlaydı. Hər bir doğmuşda, bəzi də koçulada, bəzi də bazalada. O, yeliqi yigitke esilib, söyüb, qilinlik bilən etdi. Öyümdü ba, amanlıq qurbanlıqının göşi. Bugün qıldım, xudağı vədi qıgan bu qurbanlıqni. Şuna, siz bilən körüşüş üçün çıqqan idim. Əmdi sizin izləb tepib aldım. Karıvitimni Mısır'nın rənglik yapquşlar bilən yaptım. Orun körpülerimge mürməkki, müəttər və darçılanı çaçdım. Kelin, tağ atqıça qenib oynışaylı. Bir-birimizin qoynida lezzetlineyli. Çünkü erim öydü yok. Çıkıp ketdi yıraq səpərgə. Elib bir həmyan kümüş təngə öygü qaytmaydı ay tolğıca. Bənd qıldı ayal, onu özüge şirin sözleri bilen, izıqturdu onu yağlıma gəp bilen. Yaş yigit o ayalğa oylumayla əgəşdi. Kuşxanığı elib manğan öküz kəbi, qapqanğa çüşüş aldıdaki buğu kəbi, qıltaqqa özünü itivatqan kuş kəbi, ox teşip ötmügüçə onun cigirini bilməz o zinanın hayatığa zamin ikenlikini. Ey oğullarım, əmdi kulaq selinla sözlerimge, itibar berinla digərlərimge. Bunda xotun yoluğa mayıl bolmuşsun könlünla, onun yoluğa kirib adışıp ketmenla. Bundak ayal, nabut qılğan nurgun kişilərini, hayatıdan ayırğan sansız ərləni. Elib barar, onun öyü görge, ölüklə makandiki çonqur yege.